Hər vaxtınız xeyir. Kanal izləyicilərimiz, Masazır qəsəbəsində hazırda Yeni Bakı yaşayış kompleksinin arxa istiqamətində belə bir həyət evimizi satışa çıxarmışıq. Həyət evi endirilmiş qiymətə təklif olunur. Əvvəlki qiyməti indiki qiymətindən aralarında 5000 manat fərq var, yəni qiymət endirilib. Tikil iş haqqında məlumat verim. Ev 4 otaqdır, tam axıra qədər cüt daşdır. Yeni Bakı yaşayış kompleksinin arxa istiqamətində yerləşir, yəni yaxınlığında Yeni Bakı yaşayış kompleksi var. Və məsələdə ən məşhur olan 4 nömrəli orta məktəbə düz yaxınlığındadır. Belə üz görünüşüdür. Tikilişi çox keyfiyyətlidir. Yeni təmirli, təmirdən sonra yaşayış olmur. Evin 1-dən 2-ci mərtəbənin arası monolit betondur. Hasarı da fundamentdədir, beton qarkas fundamentdədir. Bütün sayğacları var. Qazdır, sudur, işıqdır, kanalizasiya mərkəzidir. Sot yarım torpağın üzərində inşa olunub, yəni 1.5 sot. Sot torpağın üzərində inşa olunub. Yerdən kürsülüdür, pləkən ağlay daşlardan özünəlib. Burada zərzəmsi var. Zərzəmsi də tam quru şəkildədir. Burada kombi çıxış xətti var. Burada ağac gücü üçün yer var. Tam gözəl, səliqəli bir 4 otaq evdir. Həyəti tam ağlay daşlardan özünəlib. Yağış suları üçün trapı da var. İstədim son dəfə üç görünüşünü göstərim və keçə evinizin stoluna şəraitləri tam şəkildə təqdim edim. Hədir. Tam Təmbirdir. Bir maşın keçəcək otubdurma yeri qalır, küçəsi enlidir, küçədə də maşın saxlama imkanı var və keçək evin üçün olan şəraitlər təqdim edirəm. Sağ tərəfdə biz ikinci mərtəbə qalxan pilləkəndi, döşəmə laminatdır. Dəhlizin baş tərəfində hamam otağıdır. Pilləkən betonlandı. Üstü də granitdir. Dəhlizənin özünə ayrıca pəncərəsi də var. İkinci mərtəbəni videonun son ayxını deyəcəm, qiymət də videonun son ayxını deyiləcək. 1-ci mərtəbədə qonaq otağını təqdim edirəm sizlərə. Belə təmirli qonaq otağıdır. Tam səliqəli təmir olunub. Ətrafda da tam yaşayışdır. Burada bizdə kombi xətləridir. Hər iki tərəfə kombi xətti var. Qonaq otağın ümumi görünüşünü görürsüz. Çox səliqəli təmir olunub, əsasən keyfiyyətli təmir olunub. Evin isqafı var, bəyaz qapılardır. Pləkanın altında lazım olsa gələcəkdir bu hissədə. Otağın bu alt hissəsində lazım olsa garderob kimi nəsə düzəltmək olar, şkaf yığmaq olar. Burada bizdə hamam otağıdır. Tam böyük həcmli hamam otağıdır. Təmirlidir, aksessuarları alar özü qoyacaq. Qiymətdə endirim olacaq. Evə baxdıqdan sonra bu mətbəxidir, tam təmir. Mətbəx mebel alt hissəsi betonlanır, üstü granit daşdan üzlənlik. Arxasdakı bu evə aiddir on bəxətdir, mətbəxdə də var. Mətbəxə rahat şəkildə mebel yığılmasından sonra tam şəkildə bax bu hissə divan kreslo qoymaq mümkündür. 1-ci mərtəbədə qonaq otağına baxdıq, mətbəxə baxdıq və hamam otağına baxdıq. Qalıb yuxarı mərtəbədə yataq otaqları var. Onları göstərəcəm. Əsl gənc ailəyə yararlı bir 4 otaqdır. Və burası betondur, monolitdir. Karkas betondur. İkinci mərtəbədə özünün ayrıca hamam otağı var. Onu göstərəm sizlərə. Eyniylə aşağıdakı hamam otağının təmirindəndir. Dəhlizin bu hissəsində kombisi də var. Ümumiyyətlə ikinci mərtəbədə dəhlizin görünüşü görünürsüz. Başda bizdə eyvana çıxışı var. Yəni balkona çıxışı var. Bu da Yeni Başəri yaşayış kompleksidir. Bu otaq nömrəli məktəbdə istiqamətdədir. Burada bizdə birinci yataq otağıdır. Evin start qiyməti 99700 manatdır. İkinci yataq otağıdır. Təmiri göz qabağındadır. Və üçüncü yataq otağını göstərəcəm. Qiymətdən endirim olacaq. 99700 manata deyil, sənəd dəyidir, çıxarışımız var. Daxtar üstü qanının alqısıtılacaq. Çox gözəl işlək ev dənəsi. Əsil Gənc ailəyə yaradılıb idi. 1.5 sotda da inşa olunub. Instagram və YouTube kanalımıza da abuna olmağı bil. unutmayın. Sonra bizə təşəkkür edirəm.